da danışdıqlarımız efirə verildi. Alın alın, sizə müraciətimiz ondan ibarət. Günün əsas olaylarına bir yerdə nəzər salacaq. Xəbərsiz başladı. Hər vaxtınız xeyir olsun. Xəbərsizin bazar ertəsinə bugün olan buraxılışı görüşünüzə gəldim. Ekranlara yaxın əyləşin. Sizi narahat edən problemlərə, vətəndaş jurnalistikasına və o cümlədən günün əsas olaylarına bir yerdə nəzər salacaq. Xəbərsiz başladı. Gəlin, gün ərzində baş verən əsas olaylara qısa nəzər salaq. Ondan sonra qaldığımız yerdən davam edəcəyik. Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin satışını təşkil edən və üzərində qanunsuz olaraq silah saxlayan şəxslərə qarşı növbəti əməliyyat keçirilib. Tədbir zamanı narkotiklərin satışını həyata keçirən daha 5 nəfər Elşən Hüseynov, Natiq Qasımov, Talih Fərziyev, Vagif Əliyev və Sərxan Ağayev saxlanılıblar. Həmin şəxslərdən 1 kilograma yaxın heroin və metamfetamin aşkar edilib. Saxlanılan şəxslər narkotik vasitələri sosial şəbəkələrdə tanış olduqları İran vətəndaşlarından onlayn yolla satmaq məqsədi ilə əldə etdiklərini və narkokuryerliyə cəlb olunduqlarını bildiriblər. Üzərində küllü miqdarda marixuana aşırılıb. Onu almışam İran vətəndaşı Neman adlı şəxsdən. Polis idarəsinin əməkdaşları tərəfindən yaxalanmışam. Üstündən narkotik vasitə heroin aşkarlanıb. Nəsimi rayon polis idarəsinin 20-ci polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat nəticəsində üzərində qanunsuz olaraq odlu silah sursat saxlayan paytaxt sakini Adil Musayev tutularaq istintaqa təqdim olunub. Onun üzərinə baxış keçirilən zaman 1 ədəd Makarov markalı tapança, 1 ədəd daraq və 8 ədəd patron aşkar edilib. Adil Musayev odlu silah sursatı bir müddət əvvəl əldə etdiyini, lakin polisə təhvil verməyərək satmaq məqsədi ilə özündə saxladığını bildirib. Qeyd edilən faktlarla bağlı Nəsimi rayon polis idarəsində araşdırmalar davam etdirilir. Bax belə, hər zaman dediyim kimi, bu gün də deyirəm ki, atdığımız addımlara fikir verək ki, xəbərsizin dırnaqarası qəhrəmanlarına çevrilməyək. Amma xəbərsizin əsas qəhrəmanlarına çevrilə bilərsiniz. Bunun üçün 050-753-87-89 var. Çəkin, göndərin görüntüləri, videoları çəkərkən mütləq ünvanı qeyd edin deyirəm. Baxaq, tamaşaçılarımız nələri göndərib. Salam, Amil müəllim. Danışan sizdən Samirdir. Amil müəllim, bura Bakı-Sumqayıt yolu sokar var, 2 dənə zafraqda sokar. Orada piyada çirki xahiş edilən kimsin burada? Yoxdur. Bak, yolu da seçmək olunmur. Aradasın 1000-dən, 2000-dən çox ailə yaşayır burada. Körpə, əlir, xəttəsi var. Bu yolu seçmək olunmur. Xahiş edilən piyada seçin, çirki. 2 gündən bir də bu da bu yol nəyə hadisəni baş verir. Və nə qədər ölən və yaralanan olur. Allah qurban olun. Çox sağ olun. Xahiş edirəm bura. Amil müəllim, salam. Ağdam rayonu Çəmənli kəndindən yenə sizi narahat edən. Bax, bu incə gördüyünüz bu nasosu özümüz 3200 manat almışıq. 3200 manat almışıq. 30 manat vermişik maşına sallamağa, gətirib bura qoymağa qapıya. İndi on alt getdiyimiz şey də göstərəcəm sizə, maşını da göndərəcəm sizə. Yəni elə fikirləşməyin ki, bu nasosu Hafizə əzimizə qədə aldı verdi, ha bizə. Xeyr. Mən elə bildim 1700 işçisi var, amma 1100-dən çox işçisi var. Ən aşağıda alan 400 manat maaş alır. Sağ olun, Allah sizə dəyməsin, işıqlandı mısınız? Allah sizi var eləsin. Allah sizin kimi evlatlardan bizim Azərbaycan xalqına çox görməsin, çox versin. Çox sağ olun. Cəllabad rayon Muğan kəndi buzdolba haqqında məhlədir, küçədir, küçədə olan uşaqlar, körpələr, hamısı buradan gəlir, keçir, oynanılır. Evdə bu da qarmaqaçıq yol qağaclarına girən elektrik xətləri, hamısı. Buzdolbaların halı bugün nədir? Cəllabad rayon elektrik şəbəkəsindən deyirlər ki, bizim ona vəsaitimiz yoxdur. Bəli, elektrik
direkleri boşda duran direklerini vardır. Kendi ərazisində çoxdur. Bizim bir vəsaitimiz çatmır ki, gəlib onları çıxardıb birini bura bastıraq. Bu hər an qırılıb yerə düşə bilən stulbalardır xətlərə. Bir fikir verin, ağaclığın içində xətlərdir. Qış uzunu biz zülümlər çəkirik. Buna bir baxan, əncam çəkən bir elektrik şəbəkəsindən bir adam yoxdur. Buyurun, baxın. Öz vəsaitinə dəyişib, bir daş stulba ora qoyub. Bir dənə öz vəsaitinə dəyişib, daş stulba ora qoyub. Salam Amil müəllim, axşamınız xeyir. Amil müəllim, sizi narahat eləyən Əzizov Cahandadır, Ucar rayon Bağman kəndindən. Amil müəllim, bu bizim internet xəttidir. Adiyyat orqanlara müraciət eləmişik, hər dəfə yəni məlumat vermiş ki, bizim bu şalmanları, bu kabelləri gəlib baxmırlar, dəyişmirlər. Nə bilim, bax, hamısı belə qalıb odun ocağın altında Amil müəllim. Xahiş eləyirik bunu canlandırasız, bunu görüb bir nəzər alsınlar. İcazə olmayan yerə tramplin qoyurlar kənd zamanı. Aa, bu daha qardaş. Tramplin yığışdırdılar, indi qətir asfaltın ortasına. O bu obyektin yerisidir, qətir daş təkər qoyur. Belə şey olur, ağır. Bax belə əziz tamaşaçılarımız, bazar ertəsinə olan buraxılışımız da yekunlaşdı. Mən sizinlə sabah gəl danışda görüşəcəm. Verilişdə iştirak eləmək istəyənlər saat 11:00-da Space televiziyasına yaxınlaşa bilərlər səhər saatlarında. Bir daha xatırladıram ki, bizdə bütün xidmətlər təmənnasızdır. Yetər ki, düzgün ünvana müraciət edin, amma səbirli olmağı da hər kəsdən xahiş edirik. Sabaha dək salamat qalın.